Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Dilarə Səlim təqdim edir. Azərbaycan televiziyasının efirində xəbərlərin əsas buraxılışı da axşamınız xeyir olsun. Ölkədə və dünyada baş verənlər haqqında anonslardan sonra. Prezident İlham Əliyev Ramazan bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik etdi. Dezinformasiya ilə mübarizə. DTX Azərbaycan-Ermənistan sərhədində gərginliyin artması ilə bağlı əsassız məlumatlar, reallığa əks etdirməyən saxta xəbərlər yayanları saxladı. Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Azərbaycan ordusu adekvat cavab verdi. Fransada merin evindən 70 kilogram narkotik tapıldı. Sovetskidə qədim quyu və tunellər aşkar edildi. Ərazinin arkeoloji əhəmiyyətini müəyyən etmək üçün mütəxəssislər cəlb olunacaq. Bəs avtobuslar elektron ödəniş üçün alətlərlə təchiz olunubmu? Prezident İlham Əliyev Ramazan bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Təbrikdə deyilir. Hörmətli həmvətənlər, sizi və dünyanın müxtəlif güşələrində yaşayan bütün soydaşlarımızı Ramazan bayramı münasibəti ilə ürəkdən təbrik edir, hamınıza ən səmimi arzu və diləklərimi çatdırıram. Ramazan ayı insanların qəlbini və təfəkkürünü nurlandıran, onları əminamanlığa, vəhdətə, əxlaqi saflığa dəvət edən mübarək aylardandır. Müqəddəs kitabımız Qurani Kərimin nazil olduğu bu ayda müsəlmanlar uca yaradan qarşısında vicdani borc və vəzifələrini ləyaqətlə yerinə yetirmək, mənəvi əxlaqi zənginliyinin fərəhini yaşamaq fürsəti qazanırlar. Xalqımız taleyinin ən çətin dönəmlərində belə öz tarixi köklərini, milli mədəni dəyərlərini, adət-ənənələrini qoruyub saxlamışdı. İslam dünyasının ayrılmaz hissəsi olan Azərbaycanda dini bayram və mərasimlər hər il qeyd olunur və müsəlman aləmi ilə mənəvi həmrəyliyimizi təcəssüm etdirir. Bu ilki Ramazan bayramı həm də 30 illik düşmən tapdağından azad edilmiş dədə-baba yurtlarımızda Azərbaycanın bütün suveren ərazisində keçirilməsi ilə əlamətdardır. Əziz bacı və qardaşlarım, orucluğun sınaqlarından alnı açıq çıxan inanclı vətəndaşlarımız Ramazan ayını qürur və şükranlıq hissləri ilə yola salırlar. Ölkəmizin hər yerində xalqımıza xas xeyriyyəçilik və yardımlaşma tədbirləri həyata keçirilir. Şəhidlərimizin ölməz xatirəsi minnətdarlıqla yad edilir. Ümidvaram ki, dua və niyyətləriniz Tanrı dərgahında qəbul olunacaq, bu mübarək bayram xeyirxahlığın, şəfqət və mərhəmət duyğularının təntənəsinə çevriləcək, cəmiyyətimizdə birliyi və həmrəliyi daha da gücləndirəcəkdir. Allah orucunuzu qəbul etsin, Ramazan bayramınız mübarək olsun. Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Qətər dövlətinin əmiri Şeyx Təmim bin Həməd Əl-Tani dövlət başçısını yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Dezinformasiya ilə mübarizə. DTX Azərbaycan-Ermənistan sərhədində gərginliyin artması ilə bağlı əsassız məlumatlar, reallığa əks etdirməyən saxta xəbərlər yayanları saxladı. Bir millət, altı dövlət. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın təbirincə desək, əvvəllər Azərbaycan-Türkiyə qardaşlığına itafən bir millət, iki dövlət şuarı səsləndirildisə, indi böyük bir ailəyə çevrilmişik. Türk dünyası kimi nəhəng bir ailəyə və bu ailəni təmsil edən hər bir üzvün əlavə arenalara, platformalara, təşkilatlara ehtiyacı yoxdur. Biz hətta bugün Cənubi Qafqazda, haradakı cəmi üç ölkə, yerləşir. Bu ayrıcı xətləri açıq aydın görürük. Belə olan halda bizi hardasa qəbul etmək istəməyənlərə biz baş əyməliyik.
Qətiyyən bu olmayacaq. Bizim aləmimiz Türk dünyasıdır. Biz özümüzü çox yaxşı hiss edirik. Dövlət siyasətində ailə amili başlıca prinsipdir. Çünki gedilən yollar qısa zaman ərzində özünü dost simasında göstərənlərin əsl niyyətini bəlli etdi. Maskalar yırtıldı, sevinc də, kədər də, yaşanan hər cür çətinlik də kimin kim olduğunu üzə çıxardı. Anlayırıq ki, yalnız ailə üzvlərinə söykənməliyik. Zarafat deyil. Söhbət böyük türk dünyasından, damarlarından türk qanı axan nəhəng bir ailədən gedir. Bir çox məsələləri daxili imkanları ilə həll edəcək qədər gücləri də, təbii qaynaqları da, potensialları da var. Elə ondandır ki, ötən il Azərbaycanın Türk Dövlətləri Təşkilatına üzv ölkələrlə ticarət dövriyyəsinin həcmi 8 milyard dolları ötüb. Qarabağın yenidən qurulmasına göstərilən dəstək də öz yerində. Ancaq ən önəmli məsələ hərbi güclərin birləşdirilməsidir. Havadan, qurudan... Dənizdən gələ biləcək hücumların daha uğurla dəf edilməsi üçün. Türk Dövlətləri Təşkilatının təhlükəsizliyi məhz bu birlikdən keçir. Gələcəkdə bizə qarşı məkirli niyyəti olan və hansı ki bu günlərim böyüklüyündən, həcmindən asılı olmayaraq dünyanın aparıcı ölkələri var ki, məhz bir koalisiya şəklində birləşir və təhdidlərə qarşı və mən hesab edirəm ki, bu təhdidlərə qarşı da məhz bu dövlətlərin birlikdəki hərbi fəaliyyəti bu gün artıq reallığa çevrilib və hətta zərurətdir. Birlikdən qüvvət doğar misalı sevincimizlə yanaşı kədərimizi də paylaşa bilirik. Alın bıçaqsan. Nasılsın? Çıxaracaqsan. 2023-cü ilin 6 fevral səhəri qardaş Türkiyə üçün heç də xeyri açılmamışdı. Bir-birinin ardınca baş verən zəlzələlər Kahramanmaraşı və ətraf şəhərləri xarabalığa çevirmişdi. Türkiyənin köməyinə tələsən ölkələr çox idi. Ancaq dağıntılar altında qalanların xilas edilməsi Azərbaycan üçün daha böyük əhəmiyyət kəsb edirdi. Burada mövzu həm də qardaşlıq bağları idi. Zəlzələnin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə təbii fəlakət baş verən ilk gündən Fövqəladə Hallar Nazirliyi Türkiyəyə 3 ədəd xüsusi təyinatlı xilas edici nəqliyyat vasitəsi və digər zəruri xilas etmə vasitələri ilə təchiz olunmuş ümumilikdə 760 nəfərdən ibarət xilas edici və tibbi heyət göndərdi. Və bütün bunlarla yanaşı diplomatik dəstək. İşimizə qarışmağa çalışanların baskılarını əllərində, sözlərini ağızlarında qoyur. Xüsusilə də Türkiyə-Ermənistan sərhədlərinin açılması mövzusunda. Türkiyə niyə üçün sınır qapısını qapatdı? Əsas səbəb nədir? Qarabağın işğalı. Azərbaycan 44 günlük müharibə sonucunda kendi topraqlarını bağımsızlığa kavuşturarak kendi topraklarına bütünlük sağladı. Ateşkes anlaşmasının nihai olarak imzalanması ve Azerbaycan'ın toprak bütünlüğü ve sınırını tanıması, egemenliği tanıması gerekiyor. Nihai sulh anlaşması olmadan bu konuda herhangi bir ilerleme söz konusu olmayacaktır. Geldiğimiz noktada şu gerçeği hepimiz gayet iyi görüyoruz. Kardeşler arasındaki kalbi dayanışmanın ve muhabbetin önünde hiçbir engel duramaz. Nərmin Kərim, Qəhrəman Əhmədov, Nemət Məmmədov, Namiq Hüseynov, ASTV Xəbər. Ermənistan yenə təxribat törədib. Ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələri Paşalı rayonunun Sultan bəy yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Şada yaşayış məntəqəsi istiqamətindəki mövqələrini atıcı silahlardan atəşə tutub. Bölmələrimiz adekvat cavab tədbirləri görüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Son günlər bəzi sosial şəbəkələrdə Azərbaycan-Ermənistan sərhədində gərginliyin artması, orduda şəhidlərin və yaralıların olması, qoşun birləşmələrinin hazırlıq vəziyyətinə gətirilməsi, Laçın rayonuna ərazisində komendant saatının tətbiq edilməsi ilə bağlı bir sıra şəxslər tərəfindən əsassız məlumatlar, reallığı əks etdirməyən saxta xəbərlər yayımlanır. Bu barədə Medianın İnkişafı Agentliyi və Dövlət Təhlükəsizlik Xidmətinin məlumatında bildirilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılan araşdırma
araşdırmalar nəticəsində məlum olub ki, cəmiyyətdə narahatlığın yaranmasına səbəb olan bu kimi məlumatları yayan şəxslər Azərbaycan vətəndaşları Əliyev Rəşad Balağa oğlu və Məlikov Pərviz Ramiz oğludur. Onların belə məlumatları yayımlamalarının qarşısı alınaraq zəruri hüquqi prosedur tədbirlər həyata keçirilib. Medianın İnkişafı Agentliyi və Dövlət Təhlükəsizlik Xidməti bu kimi əməllərin törədilməsinin ciddi hüquqi məsuliyyətə səbəb olduğuna dair xəbərdarlıq edərək, media subyektlərini və jurnalistləri sosial şəbəkələrdə yayımlanan qeyri-dəqiq, mənbəyi bilinməyən məlumatlardan istifadə etməməyi çağırır. Vətəndaşlar da belə hallarla qarşı daim prinsipiallıq nümayiş etdirməli, sosial şəbəkələrdə yayılan rəsmi mənbələrə söykənməyən əsassız informasiyalara inanmamalıdır. Erməni qəddarlığının daha bir nümunəsi Ağdaban faciəsindən 32 il ötür. 1992-ci il aprelin 7-sindən 8-inə keçən gecə erməni silahlıları Kəlbəcər rayonunun 130 evdən ibarət Ağdaban kəndini tamamilə yandırıb. 779 dinç sakinə qeyri-insani işgəncələr verilib. 67 nəfər qətlə getirilib, 8 qoca, 2 az yaşlı, 7 qadın diri-diri yandırılıb. Bu qətliyam zamanı beynəlxalq humanitar hüquq normaları kobud şəkildə pozulub. Kəndin işğalı zamanı ermənilər tərəfindən tarixi memarlıq və mədəniyyət abidələri də dağıdılıb. Lakin qisas qiyamətə qalmadı. 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfər nəticəsində Ağdaban faciəsi qurbanlarının da qisası alındı. Birinci Qarabağ müharibəsində erməni silahlı birləşmələrinin mülki əhaliyə qarşı törətdikləri amansız vəhşiliklər baş prokurorluqda araşdırılaraq sənədləşdirilib. Qanlı cinayətlərdən biri də Kəlbəcər rayonu Ağdaban kəndində törədilib. Həmin hadisə ilə bağlı cinayət işi açılıb. 1992-ci ilin aprelin 7-sindən 8-sindən keçən gecə erməni silahlı birləşmələri gələcəkdə Kəlbəcər rayonunun işğalına şərait yaratmaq məqsədi ilə Kəlbəcər rayonunun Ağdaban kəndinə silahlı hücumlar təşkil etmiş və dinc əliyalın mülkü şəxslərə müxtəlif silahlarla atəş açmaqla divan tutmuşlar. Və bunun nəticəsində Ağdaban kənd sakininin 32 nəfər sakini amansızcasına qətlə yetirilmiş, 9 nəfər müxtəlif ağır bədən xəsarətləri almış, 5 nəfər şəxs isə girov götürülmüşdür. Hazırda Baş prokurorun istintaq idarəsində cənab baş prokuror tərəfindən yaradılmış istintaq qrupu tərəfindən Ermənistanın Azərbaycana qarşı törədilmiş bütün hərbi təcavüz faktları, o cümlədən Ağdaban faciəsi ilə bağlı cinayət işi üzrə istintaq davam etdirilir. Ermənistan yenə çalxalanır. Uzun müddətdir etiraz dalğasının yaşandığı Ermənistanda Avropa Şurası baş katibinin səfəri də qəzəblə qarşılanıb. Təşkilatı ikili standartlarda ittiham edən aksiya iştirakçıları siyasi məhbuslara azadlıq tələb ediblər. Freedom! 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 İrəvanda Ermənistanın Xarici İşlər Nazirliyinin binası qarşısına toplaşan bu narazı kütlə ölkədə siyasi məhbuslara azadlıq tələb edir. Onlar Avropa Şurasının baş katibi Maria Peşçinoviç Buriçə də qəzəblidirlər. Onu Paşinyan hakimiyyətinə güzəştə getməkdə ittiham edirlər. İrəvanda 2018-ci ilə qədər Ermənistanda baş verən hadisələri izləyən təşkilatın rəhbəri səfərdədir. Həmin dövrdə kimsə tutulduqda dərhal reaksiya verirdilər ki, bu qəbul edilməzdir. Biz o günləri çox yaxşı xatırlayırıq və ikili standartların tətbiq edilməməsini tələb edirik. 5 siyasi məhbusumuzun azadlığını tələb edirik. Etirazçılar Maria Peşçinoviç Buriçdən Aşpada siyasi məhbuslarla bağlı dinləmələr təşkil edilməsini tələb edirlər. Söhbət Ermənistan Respublika Partiyasının sədr müavini Armen Aşotyan, siyasətçi Narek Malyan, Vanadzorun keçmiş meri Mamikon Aslanyan, İmnemnin podkastının aparıcıları Vazgen Sagatelyan və Narek Samsonyandan gedir. Avropa Şurasının baş katibi Ermənistan hakimiyyətindən siyasi məhbusların azad edilməsini tələb etməlidir. Bugün mən baş katibdən bir çox suallara cavab almaq istəyirəm. Əgər bu insanlar siyasi məhbus deyirlərsə, onda niyə həbsxanadadırlar? Onların yalnız siyasi mövqelərinə, partiya mənsubiyyətinə görə həbsdə olduğu aydın deyilmi? Qeyd edək ki, Avropa Şurasının baş katibi Maria Peçinoviç Buriç Ermənistana səfəri çərçivəsində bir sıra görüşlər keçirib. David Nuraşvili, Seymur Novruzov, Aztəvə Xəbər.
Sovetskidə qədim quyu və tunellər aşkar edildi. Ərazinin arxeoloji əhəmiyyətini müəyyən etmək üçün mütəxəssislər cəlb olunacaq. Qəzada atəşkəs əldə olunması ilə bağlı danışıqların növbəti raundu keçirilir. Qahirədə aparılan danışıqlarla bağlı ziddiyyətli xəbərlər yayılır. Misir mediası prosesdə əhəmiyyətli irəliləyişə nail olduğu barədə məlumat yayıb. Bir sıra mübahisəli məsələlərdə tərəflər arasında konsensus əldə olundu bildirilir. Həmas rəsmiləri isə yayılan xəbərləri təksib edərək danışıqların dalana dirəndiyini bildirirlər. Hərəkət nümayəndələri İsrailin onların tələblərini rədd etdiyini deyirlər. Almaniyada marixuananın leqallaşdırılması ölkədə bir mənalı qarşılanmayıb. Hökumətin ayın əvvəlində verdiyi bu qərar ətrafında müzakirələr bitmir. Bir çox ittifaqlar qanunu ləğv etməyə çağırır. Ətraflı xüsusi müxbirimiz Günay Məmmədovanın Berlindən hazırladığı reportajda. Salam, zəhmət olmasa 5 qram marixuana verin. Aprelin 1-dən Almaniyada marixuananın leqallaşdırılması barədə qərar qəbul edəndə çoxu bunu belə təsəvvür edirdi. Lakin marixuana mağazalarda satılmayacaq. Satış iyulun 1-dən sosial marixuana klubları vasitəsilə həyata keçiriləcək. Almanların öz evlərində 3 kol becərmə icazəsi ilə yanaşı, bu hələlik yeganə vasitə olacaq. Klub üzvləri ayda 50 qram, 18-21 yaş arası isə 30 qram marixuana əldə edə biləcəklər. Artıq ictimai yerlərdə də marixuanadan istifadəyə icazə var. Lakin orta məktəb, uşaq bağçaları, uşaq meydançaları, gənclər və idman müəssisələrinin 200 metr radiusunda onu istifadə etməyə qadağandır. Bundan başqa rol arxasında olanlar da marixuana çəkə bilməz. Bu təbəqənin müdafiəsi diqqət mərkəzində olacaq. Marixuananın leqallaşdırılmasının müəllifi olan Səhiyyə Nazirliyinin rəhbəri Karl Lauterbach əmin edir. Biz uşaq və gənclərin yüksək səviyyəli müdafiəsini təmin edəcəyik. Qarabazarı məhv etmək üçün narkotiklərin becərilməsi ilə məşğul olan assosiasiyalar yaradacaq. Bu da təbii ki, digər narkotiklərə qarşı zəruri müdafiədir. Lakin Bundestagda bəzi deputatlar bu addımın məhz Qarabazarın inkişafına səbəb olacağını bildirirlər. İcazə indi verildi. İnsanlar marixuananı əkəcək, satışla məşğul olan klublar isə iyulun 1-dən fəaliyyətə başlayacaq ən yaxşı halda. Almaniyadakı bürokratiyanı nəzərə alsaq, bu ilin sonuna kimi də davam edə bilər və bu aralığı kim dolduracaq? Qarabazar. Ümumiyyətlə, almanların marixuanaya münasibəti bir mənalı deyil. Aprelin 1-də Brandenburq qapıları önündə yeni qərarı bayram edənlər fonunda Alman Həkimlər İttifaqı, Pediatrlar Birliyi, Polis Həmkarlar və Hakimlər İttifaqı və müxtəlif müəllimlər birliyi ona qarşı çıxırlar. Mənim fikrimcə, bu çox pis qərardır. Bu insanlara yaxşı heç nə verməyəcək. Xüsusən uşaqlar üçün təhlükədir. Mən bilirəm, onun istifadəsi insanlara nə verir. Əlbəttə, 18 yaşdan başlayaraq icazə var və təmiz mal almaq olar. Daha marixuananın dalınca kriminal zonaya getmək lazım olmayacaq. Bu, işdən sonra pivəyə bənzəyəcək. Bu, mənim xoşuma gəlmir. Uşaqlarım var, onlar haqda düşünürəm. Əlbəttə, seçim hüququ var, lakin məhdudiyyətlərsiz olmaz. Mən narkotika qarşıyam. Öz növbəsində hakimlər və polislər Səhiyyə Nazirliyinin icad etdiyi marixuananın leqallaşdırılması qanununun onların iş yükündə heç bir azalmaya səbəb olmayacağını bildirirlər. Çünki qanunu pozanları təqib etmək lazım olacaq. Günay Məmmədova, Azərbaycan Televiziyasının Almaniya Bürosu, Berlin. Fransada şəhər merinin evində külli miqdarda narkotik tapılıb. Narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə çərçivəsində istintaq araşdırmaları aparan polislər Avalon şəhərinin meri Jamila Habsvaninin evində 70 kilogram narkotik maddə aşkarlayıblar. Yerli medianın məlumatına görə insidentdən sonra merlə yanaşı 6 nəfər, o cümlədən Habsvaninin 2 qardaşı saxlanılıb. Meri binası da daxil olmaqla müxtəlif məkanlarda aparılan axtarışlarda 980
3 qram kokain, 20 qızıl külçəsi və 7000 avro nağd pul vəsaiti də aşkar olunaq götürülüb. Sosialist Partiyasını təmsil edən Camila Hapsavi 2021-ci ildə Avalon şəhərinin meri seçilib. Rusiya və Qazaxıstanda hökm sürən daşqınlar həyatı iflic edib. Rusiyanın daha 2 vilayətində fövqəladə vəziyyət elan olunub. Qazaxıstanın təbii fəlakət yaşanan bölgələrində daşqınlarla mübarizə aparılır. Məlumata görə, Ural çayında suyun səviyyəsi durmadan artır. Daşqın səbəbindən Rusiyanın Tümen və Kurqan vilayətlərində fövqəladə vəziyyət rejimi tətbiq edilib. Bu barədə bölgələrin qubernatorları Aleksandr Mor və Vadim Şumkov özlərinin Telegram kanalında məlumat verib. Bildirilib ki, hazırda çaylarda vəziyyət nəzarət altındadır. Lakin qar və buzun əriməsi səbəbindən çaylarda suyun səviyyəsinin artması müşahidə edilir. Orenburg vilayətinin Orsk şəhərində isə daha bir bənd dağılıb. Nəticədə sürətlə ətrafa yayılan sel ərazini yararsız hala salıb. Vilayətin Buzulukski Bor Milli Parkında yerləşən Borovka çay üzərindəki dəmir beton körpünü isə sel aparıb. Bu körpü Buzulukski Borun mərkəzi hissəsindəki kəndləri birləşdirərək Çar Bor Ekoparkına və Şişkin meşəsinə qısa bir başa keçidi təmin edir. Qazaxıstan da daşqınlarla mübarizə aparır. Hazırda Ural çayında suyun səviyyəsi 7 metrə çatıb. Vəziyyətin bir az da pisləşəcəyi, suyun səviyyəsinin artaraq 9 metrə çatacağı gözlənilir. Ölkə rəsmilərinin məlumatlarına görə su altında qalan ərazilərdən 75 minə yaxın adam təxliyə edilib. 15 min sakin müvəqqəti sığınacaqlara yerləşdirilib. Sel və daşqın səbəbindən 10 regionda fövqəladə vəziyyət rejimi elan edilib. Xatırladaq ki, Qazaxıstan prezidenti Kasım Jomart Tokayev bu daşqınları miqyası və nəticələri baxımından son 80 ilin ən böyük fəlakəti adlandırıb. İlkin Əli Rəhil Rafiq qızı, ASTV Xəbər. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Ukraynanın Sumi vilayətinin Bilopol şəhəri Rusiyanın raket hücumuna məruz qalıb. Ukrayna kəşfiyyat qrupu isə Rusiyanın növbəti hərbi gəmisinə hücum edib. Ukrayna hərbi kəşfiyyatı Kalinqradda Rusiyanın Serpukhov raket daşıyan gəmisinə qarşı əməliyyat keçirib. Məlumata görə, hücum nəticəsində gəminin kommunikasiya və avtomatlaşdırma sistemləri sıradan çıxıb. Gəminin göyərtəsində yanğın baş verib. Nəticədə raket daşıyıcıya xeyli ziyan dəyib. Əməliyyat aprelin 7-sində hərbi gəmi Baltik dəniz bazasında olduğu zaman həyata keçirilib. Rusiya ordusu da Ukraynaya raket zərbələrini davam etdirir. Son məlumata görə Ukraynanın Sumi vilayətinin Bilopol şəhəri raket hücumuna məruz qalıb. Nəticədə mülki infrastruktur obyektləri və nəqliyyat vasitələrinə ciddi ziyan dəyib. Hadisə zamanı bir qadın həlak olub, 2 nəfər yaralanıb. Ötən gecə isə Rusiya qoşunları Ukraynaya 24 ədəd şahid tipli pilotsuz uçuş aparatı ilə hücum edib. Onlardan 17-si vurulub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bildirib. Dronlar Odessa, Nikolayev, Kirovoqrad, Xmelnitski və Jitomir vilayətlərində vurulub. Odessada yanacaq doldurma məntəqəsi, Jitomirdə isə mühüm infrastruktur obyektinə ziyan dəyib. Dnepropetrovsk vilayəti üzərində isə X-59 raketi məhv edilib. Nikopol şəhərində 2 mərtəbəli yaşayış binası dağıdılıb. Fərdi evlər, yardımçı tikililər, avtomobillər, qaz kəməri və elektrik xətləri zədələnib. 2 nəfərin xəsarət aldığı bildirilir. Ötən gün Zaporojye Atom Elektrik Stansiyasına dron hücumu ilə bağlı isə münaqişə tərəfləri bir-birini ittiham edir. Ukraynanın Baş Kəşfiyyat İdarəsi bəyan edib ki, Ukrayna Zaporojye AES hücuma görə məsuliyyət daşımır. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov isə hadisəni Ukrayna Silahlı Qüvvələri tərəfindən törədilmiş təxribat adlandırıb. Xatırladaq ki, Zaporojye Atom Elektrik Stansiyasının ərazisində pilotsuz uçuş aparatının partlaması nəticəsində stansiyanın əsas nüvə reaktorunun qoruyucu təbəqəsi zədələnib. Bu barədə Atom Enerjisi Beynəlxalq Agentliyinin baş direktoru Rafael Grossi X sosial şəbəkəsində məlumat verib. Onun sözlərinə görə, nüvə reaktorunun qoruyucu təbəqəsinə azı 3 zərbə endirilib. Rusiyanın Rosatom şirkəti Zaporojye Atom Elektrik Stansiyasının ərazisində dron hücumunu təsdiqləyib. Şirkət hücum nəticəsində stansiyanın 3 əməkdaşının yaralandığını bildirib. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər.
Almaniya-Ukraynada baş verən hadisələr fonunda NATO-nun şərq cinahını gücləndirmək məqsədi ilə Litvada daimi mövcudluğunu artırır. Bundeswehr briqadasının birinci qrupunda təxminən 20 əskər Baltik Respublikasına göndərilib. İlin sonuna dək Litvada dislokasiya olunacaq şəxsi heyətin sayının 150 nəfərə çatdırılması planlaşdırılır. 2027-ci ilədə isə regionda yerləşdiriləcək 4800-ə yaxın hərbçidən ibarət briqada tank batalyonu və mexanikləşdirilmiş zirehli piyada batalyonundan təşkil olunacaq. Berlin havalimanında keçirilən yola salma mərasimində Almaniyanın müdafiə naziri Boris Pistorius da iştirak edib. Bundeswehr üçün mühüm gündür. İlk dəfədir ki, biz Almaniyadan kənarda daimi olaraq belə bir bölmə yerləşdiririk. Bu, NATO və Alyansın müdafiə qabiliyyəti üçün vacib bir gündür. Məsələ rəsmi Moskvanın münasibəti də gecikməyib. Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov bildirib ki, Almaniyanın Litvada planlaşdırılan hərbi mövcudluğu gərginliyi daha da artıracaq. Mozambikin şimalında sərnişinlə dolu qayıq batıb. Nampula vilayətində qeydə alınan faciədə azı 96 nəfər həlak olub. 20-dən çox adam itkin düşüb. Qəza baş verən vaxt nəqliyyat vasitəsində 130-dan çox adam olub. Əvvəllər balıqçıların istifadə etdiyi nəqliyyat vasitəsi ilə sonradan sərnişin daşınıb. Qayığın həddən artıq yükləndiyi üçün batdığı ehtimal edilir. Qəzanın baş verdiyi Nampula vilayəti son vaxtlar vəba epidemiyasının episentrinə çevrilib. Faciə qurbanları da məhz bu xəstəlikdən qaçmaq üçün adalardan birinə köçmək istəyənlər olub. Taylandın Lopburi şəhərində müqəddəs hesab etdikləri üçün toxunulmayan makaka meymunlarının sayı son zamanlar kəskin artıb və bu problemə çevrilib. Küçələri istila edən primatlar bölgə iqtisadiyyatı və turizmi də təhdid etdiyindən əlaqədar qurumlar küçələrə xüsusi polis qüvvələri cəlb edib. Sapantlarla meymunları qovan polislər həm turistləri, həm də mağaza sahiblərini qorumağa çalışırlar. Son 2 ildə yaşayış məntəqələrində daha çox görünməyə başlayan makaka meymunları qida bəhanəsi ilə turistlərə hücum edir, dəyərli əşyalarını oğurlayırlar. Vilayət polisi artan şikayətlərdən sonra məsələyə müdaxilə etməli olub. Bəzi küçələrdə meymun təhlükəsi ilə bağlı xəbərdarlıq nişanları da qoyulub. Arazın sahilində Zəngəzur silsiləsinin qoynunda yerləşən Kotamdan sakinlər niyə köçüb? Astavi xəbərin xüsusi araşdırmasından biləcəksiniz. Bu il BMT-nin dayanıqlı inkişaf məqsədləri üzrə 49 fəaliyyətinin həyata keçirilməsi planlaşdırılır. Buraya minalarla mübarizə bacarıqlarının artırılması məsələsi də daxildir. İşğaldan azad edilən ərazilərdə dayanıqlı inkişaf məqsədlərinin tətbiqi genişlənəcək. COP29 isə bu baxımdan mühüm platforma rolunu oynaya bilər. Azərbaycana bu mötəbər tədbirlə bağlı beynəlxalq təşkilatlardan dəstək müraciətləri də daxil olur. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında mina təhlükəsinin davam etməsi insanların həyatına təhlükə yaratmaqla yanaşı, iqtisadi dirçəliş prosesini ləngidir. Minalar regionun ekoloji mühiti üçün də ciddi təhdiddir. 2021-2025-ci illər üçün BMT Azərbaycan arasında dayanıqlı inkişaf üzrə əməkdaşlığa dair çərçivə sənədinin icrası üzrə hökumət BMT birgə istiqamətləndirici komitənin iclasında bu barədə danışıldı. Azad edilmiş torpaqlarımızın reinteqrasiyası. Böyük qayıdışa dair birinci dövlət proqramının icrası zamanı BMT-nin və digər beynəlxalq qurumların irəli sürdükləri qlobal inkişaf prioritetləri nəzərə alınmışdır. Ağıllı şəhər, ağıllı kənd və yaşıl enerji zonası konsepsiyalarının tətbiqi bölgədə rahat və müasir həyatın şəhət şəraitinin təmin edilməsində vacib rol oynayır. Azərbaycan mina təmizləmə fəaliyyətinə 18-ci dayanıqlı inkişaf məqsədi kimi BMT-nin 2030 gündəliyinə əlavə edilməsi təşəbbüsünü irəli sürüb. COP29 isə bunun beynəlxalq ictimaiyyəti təşviqi üçün mühüm platforma rolunu oynaya bilər. COP29-un Azərbaycanda təşkili qlobal problemlərin həllində məsuliyyətli tərəfdaş mövqeyini təsdiqləyir və BMT ilə münasibətlərində yeni səhifə açacaq. İqlim dəyişmələri ilə bağlı ciddi öhdəliklərimiz var. Bu il iqlim dəyişmələri ilə bağlı məsələlərə daha çox diqqət yetiriləcək. Biz COP çərçivəsində və bundan sonraki mərhələdə Azərbaycana dəstək göstərməyə hazırıq. Buna çalışacağıq.
İşğaldan azad edilən ərazilərdə dayanıqlı inkişaf məqsədlərinin fəaliyyəti də genişlənəcək. Bundan əlavə, Üst Azərbaycanda dayanıqlı inkişaf üzrə 2024-cü il üçün prioritetlərini açıqlayıb. Birinci nəticə qrupunun ümumilikdə 2023-cü il ərzində 38 layihə icra olunubdur. 2024-cü il üzrə əlavə 35 layihənin icrası nəzərdə tutulur və ümumilikdə 21 və 24-cü illər ərzində təxmini 80-ə qədər birinci nəticə qrupunun çətiri altında olan layihələrin icrasına, belə deyək, nail olunacaqdır. 2023-cü ildə 5,696 kvadrat kilometr minalarla çirklənmək üçün tədqiq edilib. Qadın mina axtaranlardan ibarət iki komanda yaradılıb. Münaqişənin təsirinə məruz qalan 6 rayonda 55,337 məcburi köçkünlə minalarla bağlı maarifləndirmə işi aparılıb. Əhalinin məlumatlandırılması üçün 275 mina riski ilə bağlı məlumat lövhəsi quraşdırılıb. Bakıda və 11 rayonda 8,919 nəfər hüquqi yardımdan istifadə edib. Sonda nəticə qruplarının həmsədrləri tərəfindən 2023-cü ilin yekunları və 2024-cü ilin prioritet istiqamətləri formalaşdırılıb. Vurğulanıb ki, bu il dayanıqlı inkişaf məqsədləri üzrə 49 fəaliyyətin həyata keçirilməsi planlaşdırılıb. David Nuraşvili, Seymur Novruzov, ASTV Xəbər. İşğaldan azad edilmiş ərazilərdə daha 57 mina aşkarlanıb. Onlardan 47-si piyada, 10-u tank əleyhinədir. Bu həftə ərzində 718 partlamamış hərbi sursat da zərərsizləşdirilib. Şirvan suvarma kanalının yenidə qurulacaq, kanalın adı da dəyişdiriləcək. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Ölkənin ikinci ən böyük kanalı olan Torpaq Məcralı Yuxarı Şirvan suvarma kanalı Şirvan düzündə yerləşən 8 rayonun 112 min hektardan artıq əkin sahəsini suvarma suyu ilə və yaşayış məntəqələrini məişət suyu ilə təmin edir. Fasiləsiz 65 ildir istismar olunması bu kanalda su itkisinin artmasına səbəb olub və bununla əlaqədar kanalın yenidən qurulması üçün texniki, iqtisadi əsaslandırma və layihə smeta sənədləri hazırlanıb. İndiki halda 8 rayonu Şirvan kanalının suvarma suyu ilə təmin etmək mümkün idi. Yenidən qurulandan sonra 10 rayonu təmsil edəcək ki, burada həm Şamaxı, həm İsmaili rayonları da bu rayonlara əlavə ediləcəkdir. Hal-hazırda Şirvan kanaldan il ərzində orta hesabından 1 milyard 200 milyon kub metr su keçir və orada 346 milyon kub metrə qədər itkiyə səbəb olur bu torpaq məcralı kanal olduğu üçün, amma yenidən qurulandan sonra oradan təqribən 2 milyard kub metrə qədər suyun keçməsi nəzərdə tutulur. Ötən il aparılan audit və analitik fəaliyyət nəticəsində aşkar olunan nöqsanların ümumi məbləği 1 milyard 971 min 19 milyon manat təşkil edib. Bu barədə Hesablama Palatasının keçirdiyi mətbuat konfransında bildirilib. Nəticədə büdcəyə 103,2 milyon manat ziyan dəyib. O da vurğulanıb ki, 2023-cü və 2024-cü illərdə büdcədən azad edilən ərazilərimizə sərf edilən vəsaitlərin istifadə vəziyyətinin audit olunması nəzərdə tutulur. Hazırda həm Milli Məclisin, həm də Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin auditi aparılır. Ümumiyyətlə, bu il Hesablama Palatası 45 audit həyata keçirməyi planlaşdırır. Eyni zamanda Palata may ayında 2023-cü il dövlət büdcəsinin icrası haqqında qanun layihəsinə rəyini təqdim etməyə hazırlanır. Sovetskidə qədim quyu və tunellər aşkar edildi. Ərazinin arxeoloji əhəmiyyətini müəyyən etmək üçün mütəxəssislər cəlb olunacaq. İctimai nəqliyyat sektorunda daha bir yenilik. Bakı, Sumqayıt və Xırdalanda fəaliyyət göstərən bütün avtobuslarda ödənişlər nağdsız qaydada həyata keçiriləcək. Nazirlər Kabinetinin bununla bağlı qərarına əsasən gediş haqqı tam elektronlaşdırılacaq. Ölkəmizdə sərnişin avtobuslarında kartla ödəniş sisteminin tətbiqinə 2013-cü ildən başlanılıb. İndiyə kimi Bakı üzrə fəaliyyət göstərən 180 marşruttan 102-si bu sistemə qoşulub. Təkcə ötən il 14 marşrut üzrə 375 avtobus da kart sisteminə keçirilib. Buna baxmayaraq, hələ də bəzi marşrut xəttlərində nağd ödəniş üsulundan istifadə olunur. Amma yaxın zamanda... Bakı, Sumqayıt və Xırdaran şəhərlərində fəaliyyət göstərən avtobuslarda nağd ödənişə ehtiyac qalmayacaq. Çünki yeni qərarla ödənişlər elektronlaşdırılmış qaydada həyata keçiriləcək.
Biz 5-17-dən istifadə edirik. Ödəniş nağd deyənə, kart yoxdur deyənə biraz çətinliklər yaradır. Kartla olsa lap yaxşı olardı. Geçiş haqqlarımız, yəni nağda eləyirik. Yəni bu bizə çətinlik yaradır yollarda. Elə olur ki, xırda pullarımız olmur. Bu ilə bağlı çətinliklər çəkirik hal-hazırda. Nağd olmağı biraz çətindir ki, bütün pul olmur. Olanda da gecə olur. Yəni kart olsa daha yaxşı olar. Gediş haqqının elektron qaydada ödənilməsi üçün avtobuslar xüsusi avadanlıqla təchiz olunacaq. Bu qərar Bakı, Sumqayıt və Xırdalan şəhərlərinin inzibati ərazi vahidləri daxilində, şəhər daxili, rayon daxili, şəhərlər arası, rayonlar arası müntəzəm sərnişin daşımalarında nağdsız ödənişin əhatə dairəsinin genişləndirilməsinə əlbəttə ki imkan verir və hazırda Yerüstü Nəqliyyat Agentliyi tərəfindən sərnişin daşımalarını yerinə yetirən subyektlərdə gediş haqqının nağdsız ödənilməsini təmin edən ödəniş sisteminə keçidin sürətləndirilməsi ilə bağlı işlər davam etdirilir. İctimai nəqliyyatda rəqəmsal ödənişlərin tətbiqi beynəlxalq təcrübə nəzərə alınaraq həyata keçirilir. Ekspertlərin fikrincə, bütün avtobuslarda kart sisteminə keçid gələcəkdə sərnişinlər üçün bəzi güzəştlərə imkan verə bilər. Bunun əsas üstünlüyü ondan ibarətdir ki, gələcəkdə ictimai nəqliyyatda müəyyən güzəştlərin və beynəlxalq təcrübəyə əsasən müəyyən həll yollarının tapılması nəzərdə tutulur. Dövlət tutaq ki, pensiyaçılara və yaxud da tələbələrə hansısa güzəşt eləmək istəyir, bu mütləq kart üzərindən olmalıdır. Bu kart sisteminə keçid baş verməyəndə də say bilinmir ki, məsəl üçün, gün ərzində neçə nəfər güzəşli şəkildə istifadə edib. Dövlət onun qarşılığını daşıyıcıya verməlidir axı. Bunu da rəqəmsal həll yolları ilə ancaq aşkarlamaq mümkündür. Bu ilin yanvarından fəaliyyət göstərən Bakı-Sumqayıt Ekspres avtobuslarında da gediş haqqı nağdsız qaydada həyata keçirilir. Bundan yanaşı, Sumqayıtda şəhər daxili marşrutda ilkin mərhələdə 50 avtobusda bu prosesin başlaması nəzərdə tutulur. Vüsal Arifsoy, Emin Əhmədzadə, Fərhad Quliyev, Pərviz Mustafayev, ASTV Xəbər. Söküntü işi aparılan Sovetskidə qədim quyu və tunellər aşkar edilib. Söküntü dayandırılıb, tunel və quyulara baxış keçirilib. Ərazinin tarixi və arxeoloji əhəmiyyətini müəyyən etmək üçün bura mütəxəssislər cəlb olunacaq. Əməkdaşlarımız həmin ərazidə olub, quyu və tunelləri lentə alıblar. Ətraflı isə sürətdən biləcəksiniz. Yasamal rayonu Süleyman Tağzadə və Rastropoviçlər küçələrinin kəsişməsindəki həmin o söküntü gedən ərazidəyik. Bura gəlişimizin səbəbi isə olduqca maraqlıdır. Köhnə binaların söküntüsü zamanı burada ərazidə gördüyünüz kimi qədim tunel aşkar edilib və ehtimal var ki, burada tunellərin sayı bir neçə dənədir. Həmin o istiqamətdə isə qədim quyu aşkar edilib. Hazırda isə ərazidə söküntü işləri dayandırılıb. Çəkilir zamanı gözümüzə bir neçə bir-birinə bənzər, lakin fərqli dərinliklərə malik quyular dəydi. Memar Elçin Əliyev deyir ki, ilkin ehtimallara görə həmin tapıntıları 18-19-cu əsrlərə aid etmək olar. Belə quyular hər bir kənddə var idi. Bugün görürük ki, Azərbaycan dövləti tərəfindən necə kəndlərdə abadlıq işləri aparılır və belə quyular bərpa olunur. Məsələn, Balaxanı kəndində çox gözəl quyu ilə birlikdə hamam bərpa olunub, qədim ovdan bərpa olunub. Bu da bu quyu da bəlkə də vaxtında ovdan idi. Bəlkə də bunu həqiqətən bərpa eləyib gələcək layihəyə bir ayrılmaz hissəsi kimi istifadə eləmək olar. Ərazidə yaşayanların sözlərinə görə əvvəllər bu məhəllənin adı elə Quyular məhəlləsi olub, sonradan isə bir neçə dəfə dəyişdirilib. Siz dediniz ki, 40 il bundan əvvəl buranın adı Kolodesnaya idi, yəni bura Quyular məhəlləsi olub. Bəli, bəli, bu küçə ki var, bu küçənin adı Kolodesnaya idi, Quyular məhəlləsi. Deməli, o başdan düz ora qədər bu məhəllədə bəlkə bir 50 dənə quyu var. Yəni o quyu bizim həyətdə də vardı, sonra o həyətdə də var. Çar dövründən qalandı. Bəlkə də çardan da əvvəl. Çünki o vaxtlar burada su yox idi, cəmat quyulardan istifadə edirdi. Aidiyyatı qurumdan bildirildi ki, ərazinin tarixi və arxeoloji əhəmiyyətini müəyyən etmək üçün mütəxəssislər cəlb olunacaq. Baxış zamanı aparılan işlər aidiyyatı dövlət orqanları ilə birgə dayandırılıb. Ərazinin tarixi və arxeoloji əhəmiyyətini müəyyən etmək üçün mütəxəssislərin cəlb edilməsi qərarı alınıb, mütəxəssislərin verdiyi rəy nəticəsində müvafiq addımlar atılacaqdır. Rəhil Rafiq qızı Nicat Qasımov, Zaur Hüseynov, ASTV Xəbər.
Belə bir kənd var uzaqda. Zirvəsində yerlə göyün birləşdiyi, dumanı belində uca dağları, qocaman çınarları ilə yüz illərin yaşam tərzindən xəbər verən Ordubadın tərk edilmiş köhnə Kötam kəndi. Bir zamanlar əhalisi çox olan bu kənd indi bomboşdur. Köhnə Kötamın tarixi ilə yeni Kötamın bugündən xəbər verəcək. Bu kəndi sakinləri uzun illərdir ki, tərk edib. Kənd Araz sahilindən təxminən 3 kilometr yuxarıda Zəngəzur dağ silsiləsinin quşqonmaz və əlçatmaz zirvələrinin qoynunda yerləşir. Elə adının da mənası qədim türk toponimlərində dağlar qoynunda qərar tutan yaşayış bölgəsi kimi izah edilir. Söhbət Ordubad rayonunun yuxarı Kötam kəndindən gedir. İki dağ arasında Araz və Kötam çayının sahilində yerləşən kəndin adı və tarixi lap qədim dövrə qədər gedib çıxır. Vaxtı ilə barlı bəhərli, yazda bağ-bağatanın içində olan bu yurt yeri indi yalqız qalır. Uzaqdan boylana-boylana uçuq-sökü evlərin hər daşında, hər divarında bir tarix yatır. Bu dövr üçün torpaq çox qiymətli olub. Torpağa ziyan vurmamaq üçün evləri belə o dağ yamaslarında bir-birinə yaxın tikirdilər. Həm də bu yaxınlıq ona görə idi ki, o qaçaqlardan, quldurlardan qorunmaq üçün insanlar daha çox bir-birinə yaxın yaşayırdılar. Burada 12-ci əsrə aid qəbir daşları var ki, bu daşlar bugünkü gündə Ordubadda muzeydə saxlanılır. Boş olan kənddə iki gözə çarpan isə çay kənarında yaşı əsrlərə dayanan əzəmətli çınar ağacıdır. Qışı sərt keçən kənddə mütəmadi olaraq sel suları da qeydə alınır. Bununla da tərk edilmiş evləri yuyub aparır. Kənddə salamat qalan yeganə bina məhz bu köhnə məsciddir. Sakinlər kənddən köçüb getsə belə bu məscidi hələ də qoruyub saxlayırlar. Köhnə Kötamda diqqətən çox cəlb edən məqam isə burada mədrəsə qalıqlarının olmasıdır. Məscidin arxasında dini məktəb olub, yəni o dövr üçün mədrəsə. Bu kənddən bir neçə dənə çox güclü din xadimi də çıxıb o vaxt. Eşitdiyimizə görə müsəlman ölkələrindən din xadimləri ilə məsləhətləşməyə gəlirdilər. Kötam kəndinin Araz çay sahilinə köçürülmə səbəbi isə tarixlə əlaqələndirilir. Mən o zaman yuxarı Kötamda anadan olmuşam. Elə ki, bu yerləri paylarlar, onda mənim 22 yaşım var idi. Çöçdük, gəldik bura. Bir anam idi, bir də mən. Anamın elə tək oğlu olmuşam. Atama parpa 41-45-in müharibəsində elə gedib da gəlməyib. O zaman bu, gəldik burada evzə, tikdik, yerləşdik burada. Atalarımız, babalarımız yuxarı Kötamda yaşasa da, şəraitlə əlaqədar olaraq bu yeni yaşadığımız məskənə köçüblər. Çünki rayona yaxındır, çıxış var və buna görə torpaq. Amma yenə də biz həmin kəndi atmırıq, həmin torpağı yenə də tez-tez ziyarətə gedirik. Dağılan, sökülən, ancaq tarixi unudulmayan kəndin sakinləri burayla əlaqələrini kəsməyiblər. Hətta buradakı pay torpaqlarında əkinlə, biçinlə də məşğul olurlar. İlham Vəliyev, Rəşidə Zülfüqarova, Ağali Rəhimov, İlqar Məhərrəmov, ASTV Xəbər. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə bu saata bu qədər. Hadisələrin gedişatını ASTV Xəbərlə izləməkdə davam edin. Sağ olun.